Hello everyone. Today our lesson is the letter H. Bugünkü dərsimiz H hərfidir. Gördünüz kimi yuxarıda çap formasını verib, aşağıda təhvil yazma formasını verib. Və onun ardınca isə verdiyi səsi H hərfi bir səs verir, o da x səsini. What sound do they begin with? Hansı səslə başlayır onlar? Birinci gördüyümüz kimi head mən burada gətirmişəm head baş hand əl health at house if gedirəm ki ev a house da deyə bilərik home da deyə bilərik house ümumiyyətcə ə, ümumi ev mənasında gedir amma home yaşadığımız ev deyərkən yaşadığımız evdən söhbət getdiyini başa düşürük ə, və nəhayət home və mən bunları burada ə, bölüşmüşəm. Ə, keçirik 5-ci çalışmaya. Listen and choose the words with the sound h. H səslə sözləri seçəyin. Hand. Ə, bu sözdə h səsi var. Hen eşitdik. H səsi burada da var və növbəti monkey sözüdür ki, hansı ki h səsi yoxdur. Mən burada qeyd etmişəm monkey ə e, memo fish baxmayaraq ki, fish sözündə h hərfi var, amma x səsi yoxdur. E, D ol gəlincə e, və is burada elədir, salam verir. E, hi, hello. Hər ikisini yazmışam. Qeyd etmişəm burada hər ikisi salam mənasını verir. Look at the picture, describe the objects in the picture. E, Şəklinə bax və şəkildəkiləri təsvir eləyə. E burada vacib olan məqam budur ki, şagirdlər əşyaların ümumi adı adlarını öyrəndikdən sonra onlar haqqında cümlə qurmaq bacarsınlar. Məsəl üçün, it, cat, yellow hat və ya deyə bilərlər ki, oh, what is it? It is a horse. What color is the horse? Nərəkdədir at? The horse is a uh, brown və əgər gray olsa, gray deyirik, qəhvəyi rəngdədirsə brown deyirik. Vəsaitə önəmli olan odur ki, cümlə qurmaq çox vacibdir. What is it? It is a hen. hen. The hen is in the yard. Toyuq həyətdədir. Vəsaitə it's a monkey. Bu meymundur. The monkey is funny. Meymun gülməlidir, məzəhlidir, fərq etməz. İt's a doll bu gəlinciyidir, it's my doll. Bu bizim, bu mənim gəlinciyimdir. Və sərə bu tipli cümlələri biz qurub, daha doğrusu cəhd etməliyik qurmağa. It's a doll, example verir bu da, mən dediyim kimi bu atdır. It's a nice house. Ocaqşan ki atdır. The house is brown. At qəhvəyi rəngdədir. It's my house. Bu mənim atımdır. Read and remember. Ə, oxu və yadda saxla. I, e, h, he, she, be. Ə, biz h-ni keçən dərsimizdə qeyd etdik ki, he kişi cinsində odur, be isə oğlmaq mənasını verir. Aşağıdan yazın write the letters e and h e və h hərflərini yazın write the words be and he in your notebook dəftərinizdə b və h sözlərini qeyd edin hər bir şagildən özüncə çalışma dəftəri olmalıdır ki həmin bu sözlər vardır ki mən yazmışam kənarda onların yazılışını, oxunuşunu deyil yazılışını yazmağı bacarmalıdılar hər bir sözün ən azından 2 sətir yazmaq lazımdır ki, o sözlərin yazılışını biz öyrənəni isə yazılır. E, Qabda da ki, burdadakı səslənmələri onu isə lüğət dəftərlərinə yazmaq çox vacibdir. Altdan görünürs kimi subscribe yazmışam. Subscribe abunə olun deməkdir. Abunə olun, əziz şagirdlər, hər dərs yükləndikcə xəbərdar olun yeni dərslərdən. Sağ olun. Bu qədər gələn dərsdə görüşənədək, see you later.